tarihimiz anıldı. Uydurma tarih ile kimliğimiz anıldı. Öz köçünü bilmeyen gözü küllü bu millet, zamanın yollarında her adımda yanıldı. Uydurma tarih bizi anamızdan ayırıp, ya danadan alınmış beleşte gundakladı. Özülümüz lahladı. Bu halkın tarihini düz bildiren ki düz yazan, tarih kitablarında hörümçek tor bağladı. Kime deyək dərdini bu dövranın ki bugünün, vəzifəyə sümsənən, vəzifə kürsüsünün, birinci pilləsində bu mərkəzdən noxtalandı. Kişiliyi vardı sarkı bu anda axtalandı. Ürəkdəki cəsarət, mərdanəlik, əyanət, talandı, tapdalandı. Məğrur keçmişimizdən üzüldü əllərimiz. Şərəf bildik özgəyə qul olmağı yoxsa biz. Hər cürə zülmü udduq. Köləliyi qazanıb, kişiliyi unutduq. Vicdan ki düzlük ki həqiqət sürgün oldu bu yerdən. Yaltaqlıq və xəyanət silahını yağladı. Cəsarət qılıncının ağzı düşdü kəsərdən. Qəbzəsində şıqınında hörümçək tor bağladı. Dilimiz yasaq oldu. Ruhumuz qəlbimizdə əbədi dustaq oldu. Ruhsuz yaşadıqca biz. Vicdanımız ki eşqimiz. Üzümüzə ağ oldu. Biz beləcə yaşadıq ki yaşamadıq ki süründük. Əməlimizdə deyil ki sözümüzdə göründük. Ruhumuz qan ağladı. Məscid qapılarında hörümçək tor bağladı. Həqiqət dilə gəldi. Dildə ilişdi ki qaldı. Həqiqətin üstünə yalanlar kölgə saldı. Vuruşmadıq ki barışdıq. Biz azadlıq adlanın bir uydurma nağılla. Ölən düşüncələrlə qəlbimiz yas saxladı. Həqiqəti deməkdən elə qorxdu. Ağıllar. Həqiqət arasında hörümçək tor bağladı.